Yaşamak güzeldir. Medex Hospital, Lor Hospital, Suraxanı Tibbi Bərpa Mərkəzinin əsas sponsorluğu ilə izləyirsiniz. Yaşamak güzeldir de bu dəfə də çox vacib mövzuları aydınlığa gətirəcəyik. Hər an hər birimizin üzləşə biləcəyimiz qəzalar və qəzalar zamanı ilkin tibbi yardım. Qəza keçirən insana birinci müdaxilə necə olmalıdır? Günorta saat 2 tamamda Yaşamak güzeldir, mütləq izləyin.